diqqətlə baxın, ey oğrular, ey Azərbaycanımızı talan edənlər, diqqətlə baxın. Bu uşağın gözlərinizə diqqətlə baxın. Hər 10 nəfərdən 9-u bu gündədir, bu gündə Azərbaycanda. Bakı şəhəri Yasamal rayon sakini Səbuhi Hacıyev evini odun sobası ilə istitmək məcburiyyətində qalıb. Şikayətçinin sözlərinə görə maddi imkansızlıq üzündən təbii qazdan istifadə edə bilmir. Səbuhi Hacıyevin sözlərinə görə o ailəsi ilə birgə çox çətin durumda yaşayır. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Baxın dostlar, baxın. Bura rayondur, bura kənddir. Bakı şəhərinin Yasamal rayonudur. Mənim qaza pulunu verməyə imkanım olmadığına görə mən odun pesi qoymuşam. Bax, obusu uşaqlar utandı, qaçdı çəkilməkdən. Bax, mənim balalarım bu gündədir. Baxın, çox qəşəng-qəşəng baxın. Yəni ki, Avropaya yol göstərdiyimiz zamanda mənim balalarım soyuqdan əsir və məktəbə gedən uşaqlar, bizdən odun yediyə gəlir, utanırlar. Baxın, ədyalı örtüb üstünə balam, elə də qızışır. Bu, Azərbaycandır, bu Bakı şəhəridir. Ayıb olsun o adamlara, o şəxslərə ki, Bakının qazını, neftini oğrayır, öz villalarını, öz evlərini artırır. Baxın, bu uşaqlar, imkanım yoxdur, mənim imkanım yoxdur, mən dilənmirəm, dilənsi deyiləm, amma bu uşaqlar hal-hazırda soyuqdan əsirlər. Mənim başqa şeyə imkanım yoxdur. Diqqətlə baxın, ey oğrular, ey Azərbaycanımızı talan edənlər, diqqətlə baxın. Bu uşağın gözlərinizə diqqətlə baxın. Hər 10 nəfərdən 9-u bu gündədir, bu gündə Azərbaycanda. 10 nəfərdən 9-u bu gündədir. Zülüm çəkək, əzab, əziyyət və axırda pulu ödəyəcəyimiz qazdı, işıqdı. Başqa heç nə yox və mən izad eləmişəm, odun pesidir.